Ne baş verir klinikada? Hamı ölünün dirilməsindən danışır. Planlar nə yer dedi? Yaşar nə vaxt mənim bu oturduğum arabada oturacaq? Böyük olmaq üçün insanın qəlbi də böyük olmalıdır. Məncə Əşrəf dayı ilə münasibətdə məsafə saxlamalısın. Bəlkə belə. Heç nə bilməsəm daha xoşbaxt olaram. Yaşarın analizlərini özüm kontrol edirəm. Görünür, sən öcə yatağı arzusundasan. Rezilətlərdən biri, bir də gördün ki, qızımız çıxdı. Sayrışan Işıqlar, 7 may, saat 20-də, Xəzərdə.